Gənc jurnalist Azərbaycan Yazıçılar Birliyinin üzvü Leyla Əsədullayevanın Azərbaycan Xarici Səfirlərin Gözü ilə adlı kitabı çap olunub. Kitabda Fransa, Cənubi Koreya, Səudiyyə Ərəbistanı, Misir, Argentina, Hindistan, Pakistan, Xorvatiya, Niderland, Çexiya və digər Avropa və dünya ölkələrinin hazırda Azərbaycanda fəaliyyət göstərən səfirlərinin və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndəliklərinin hazırki rəhbərlərinin müsahibələri yer alıb. Azərbaycanı tanımaq İstəyən diplomatlar üçün, həmçinin Azərbaycanda yenicə fəaliyyət göstərən diplomatlar üçün, Azərbaycanın yerli orqanları üçün, beynəlxalq münasibətdə belə deyək, fəaliyyət göstərən insanlar üçün, diaspor komitələrimiz üçün çox maraqlı bir kitab olacaq, çox faydalı bir kitab olacaq. Qeyd edək ki, kitabdakı müsahibələr həm Azərbaycan, həm də ingilis dilində yayımlanıb. Kitabın Azərbaycan dilindəki hissəsinin redaktoru tənqidçi Əsəd Cahangir, ingilis dilindəki hissələrinin redaktoru isə Maral Əsədullayevadır.